Artıq hər tərəfdən təpkilərin, uşaqların bütün informasiyalara açıq bir olduğu dövrdə uşağı öz tərbiyənlə böyütmək kimi ağır bir missiya dayanır valideynlərin üzərində. Və sosial məişət mövzulu verilişlərin böyük əksəriyyətinin də kökündən məhz oğlan uşaqlarının, ümumiyyətlə uşaqların, xüsusən də oğlan uşaqlarının mühafizəkar böyüməməsindən irəli gəlir. Və bugün Elnur Rüstəmov həm bir psixoloq kimi, həm də iki oğul atası kimi, həm də bugün artıq mən oğulam, mən ərəm, mən atayam deyəcək bir insan kimi uşaqların formalaşmasında, uşaqların doğru düzgün mühitdə şəxsiyyət kimi uyğunlaşmasında, formalaşmasında nələrə üstünlük vermək lazımdır, nəyi düzəltmək lazımdır? Bugünkü günümüzdə açıqcası uşaq tərbiyə eləmək həm asandı, həm də çox çətindir. Məsələ burasındadır ki, düşünürəm ki, günümüzdə uşağı tərbiyə etməkdə ən effektiv üsul yaxşı nümunə olmaqdır. Yəni, uşağın tərbiyəsindən öncə özümüzü tərbiyə etməliyik. Və sizə müraciət edənlərin sırasında, valideyn-övlad münasibətləri mövzusunda daha çox, bax, cəmiyyətdən impuls öyrənmək istəyirəm ki, daha çox nədir valideynlərin şikayətləri və yaxud uşaqların şikayəti? Bax, bu iki nəsil arasında yaranan sual nədir? Bu klasik bir problemdir, Fəxriyyə xanım. Yəni, bu Turgenevin Atalar və Oğullar əsəri vardı. Atalar və oğulların həmişə problemi oldu. Bəlkə də zəmanəli problemidir. Tezis birdir. Məni başa düşmür. Ata da deyir, övlad məni başa düşmür. Övlad deyir, ata məni başa düşmür. Valideyn məni başa düşmür. Yəni, bu tezis dəyişmir. Bu tezis hər zaman belə olur. Buna görə də hətta dinimizdə də deyilir ki, uşaqlar ata-analarından daha çox zəmanaya bənziyəcəklər. Sadəcə valideyn çalışmalıdır ki, uşağı özü üçün böyütməsin. Bugün bizim ən böyük problemimiz ailədə uşaq sayının az olması, valideynlə övlad arasında simbioz bağlılığın olması, valideyn uşağına nəfəs alır və uşaq da boğulur, yetər deyir. Bəli. Valideyn uşağını gözdən qoymur. Valideyn, nə bilim, uşaq arası gedəndə bir də görürsün ki, valideyn kontrol etməyə çalışır. Uşaq da deyir ki, niyə kontrol etsə, gəl məndən bərabər gedək də. Da onsa bu yolu məndən danışdın, ha mənim yanımda getdin, ha telefonda danışdın, eyni bir şey. Və bu simbioz bağlılıq bəzən problemə gətirib çıxarır. Problem də nədir? Valideyn uşağı özü üçün böyüdür, cəmiyyət üçün yox. O uşaq da cəmiyyətə çıxan kimi problem yaşayır. Çünki cəmiyyətə adapta ola bilir. Həm də bunu biz uşaqlarda axtarırıq səbəbini. Əgər belə bir situasiya yaşananda uşağı psixoloqa aparırıq. Amma bugün cəmiyyətdə hələ bizim cəmiyyət deyək ki, elə bir mühitə formalaşmayıb ki, insanların da, yaşlı insanların da müəyyən yaş həddindən sonra öz dünyası olmalıdır. Məsələn, öz çevrəsi olmalıdır, öz məşğuliyyəti olmalıdır. Bu bizim digər ölkələrdə artıq bunu biz müşahidə etmiş oluruq. Görürük ki, valideynlərin də müəyyən yaş həddindən sonra öz çevrəsi, öz marağı, öz əhatəsi, öz mühiti olur və öz həyatını yaşayır. Təbii ki, övladla maraqlanmaq öz yerində və uşaq da müəyyən yaş həddindən sonra öz çevrəsində böyüyür. Amma bizdə valideyn müəyyən yaş həddindən sonra ömrünü bitmiş hesab eləyir və geridə qalan ömrünü uşaqla keçirməyi özü üçün artıq düşünür və bunun fonunda yaranır, deyilmi? Bu da təsir göstərir. Biz yeni bir dövrə qədəm qoymuşuq. Biz bunu daim diqqətdə saxlamalıyıq. Bu təbii bir prosesdir, bu gedəcək. Yəni, biz istədik, istəmədik, bu proses valideyn-övlad münasibətinə də təsir göstərəcək, bu proses ailə dəyərlərinə də təsir göstərir, bu proses gender prosesinə də təsir göstərir. Bu, böyük bir prosesdir. Sadəcə, mən həmişə analogiya aparıram. Analogiya nədən ibarət olur? Keçən əsrin, söhbət 20-ci əsrin 30-cu illərində Amerika Birləşmiş Ştatlarında böyük bir böhran oldu. Və ona böyük böhran dövrü deyirdilər. Və o böyük böhran dövründə mən yazılan kitablara baxdım. O dövrdə əsas yazılan kitab olmuşdu Napoleon Hill-in Düşün və Varlan. Hansı ki, ana konsepsiya ondan ibarət idi ki, istəyirsən həyatın yaxşı olsun, düşüncələrin yaxşı olmalıdır. Və orada həm də motivasiya var və düşüncənin kontrol edilməsi var. Bir də ondan sonra yarandı, daha doğrusu yazıldı Dale Carnegie'nin
dostum necə qazanmalı? Dolayısıyla ikinci istiqamət də oldu ünsiyyət. Deməli, o böyük böhran dövründə onların cəmiyyətə, insanlara çağırışı gözəl düşüncə, ikinci bir çağırışı yaxşı ünsiyyət. Əslində, bugün bizim cəmiyyət üçün də o iki istiqamət prioritet olmalıdır. Pozitiv, gözəl düşüncənin, bir də yaxşı ünsiyyətin qurulması. Bugün cəmiyyətdə insanlar bu iki şeydən əziyyət çəkirlər. Düşüncələri negativdir, o qədər də pozitiv deyil. Bir də ünsiyyətləri hələ o səbkidə formalaşmayıb. Mən düşünürəm ki, bugün biz toplum olaraq, cəmiyyət olaraq o iki istiqaməti maksimum dərəcədə inkişaf etdirməliyik. Motivasiya olmalı.